Aprelin 21-də Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin nəzdində fəaliyyət göstərən Azərbaycan-Fransız Universitetinin rəhbər komitəsinin 10-cu iclası keçirilib. İclasdan öncə görüş iştirakçıları Azərbaycan Respublikası Təhsil Nazirinin müavini Muxtar Məmmədov, Fransanın Azərbaycandakı səfiri Zakari Gross, Adelsonun rektoru Professor Mustafa Babanlı, Strasburg Universitetinin prezidenti Michel Deniken, Təhsil Nazirliyinin Elm və Ali Təhsil Şöbəsinin müdiri Yaqub Piriyev, Təhsil Nazirinin müşaviri Nicat Məmmədli, Strasburg Universitetinin akademik tərəfdaşlığı üzrə vitse-prezidenti və UFAZ-ın koordinatoru Jean-Marc Planex, həmçinin UFAZ-ın icraçı direktoru Dosent Vazih Əskərov, baş katibi Yelizaveta Baydanova, Strasburg Universitetinin professoru və UFAZ-ın tədqiqat departamentinin rəhbəri Filip Turek və tədris departamentinin rəhbəri Lətifə Nəsibova UFAZ-da yeni açılacaq Frankofon Karyera Mərkəzində olub. Burada onlara mərkəz haqqında ətraflı məlumat verilib. Sonra Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Strasburg Universiteti və Fransa səfirliyi arasında doktorantura pilləsində təhsil alan tələbələrə Fransa hökumətinin təqaüdlərinin verilməsi ilə bağlı əməkdaşlıq sazişi imzalanıb. UFAZ-ın icraçı direktoru Vazih Əskərov və baş katib Yelizaveta Baydanova bu sazişin universitet üçün yeni başlanğıcı olduğunu qeyd ediblər. Mərasimdə çıxış edən səfir Zakari Gross bu sənədin UFAZ tələbələri üçün və Azərbaycan ilə Fransa arasında tədqiqat sahəsində yeni imkanlar açacağını bildirib. University UFAZ, French Azerbaijani University has two parents. Bizim məqsədimiz təhsil səviyyəsini Avropanın, o cümlədən dünyanın standartlarına çatdırmaqdır. Biz bilirik ki, bu işin öhdəsindən gələ bilərik. Çünki birinci nəsil bakalavr və magistrlər öz nəticələri ilə ən yüksək səviyyədə olduqlarını göstəriblər. UFAZ-ın tədqiqat departamentinin rəhbəri Professor Filip Turek sazişi Azərbaycan Dövlət Neft və Sənaye Universiteti ilə Strasburg Universitetinin birgə rəhbərliyi altında UFAZ tələbələrinin doktorantura pilləsində təhsil alması üçün mühüm bir başlanğıc hesab edib və bunun sayəsində tələbələrin hər iki ölkədə tədqiqat aparmaq imkanı əldə edəcəklərini qeyd edib. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektoru Professor Mustafa Babanlı müsahibəsində Fransa səfirliyinin maliyyə dəstəyi ilə reallaşdırılacaq müqavilənin əhəmiyyətindən danışıb və bu sazişin sayəsində tədqiqatçı alimlərin hazırlanması istiqamətində mühüm addımlar atılacağına ümidvar olduğunu deyib. Bizim istədiyimiz mövzular ətrafında və bizim istədiyimiz istiqamətlərdə, yəni neft-qaz mühəndisliyi, geologiya fizika mühəndisliyi, kimya mühəndisliyi və kompüter elmləri sahəsində tədqiqatçı alimlərin hazırlanması yolunda çox ciddi addımlar atacaq. It's important for us because it's the third step. UFAZ Azərbaycan Dövlət Neft və Sənaye Universiteti və Strasburg Universitetinin əməkdaşlığının uğurlu nəticəsidir. Bakalavrla başlayan bu yol magistratura pilləsi üzrə davam etdi. İndi doktorantura təhsil pilləsi üçün ilkin addımlar atılır. Doktorantlar elmi tədqiqatlarını həm Strasburg Universitetində həm də UFAZ-da davam etdirə biləcəkdir. İmzalanma mərasimindən sonra baş tutan UFAZ rəhbər komitəsinin 10-cu iclasında 2022-2023-cü tədris ili ilə bağlı perspektivdə duran məsələlər, dərslərin təşkili, eləcə də UFAZ-ın istehsalat təcrübəsinin nəticələri haqqında müzakirələr aparılıb. Görüşdə 2022-ci ildə UFAZ-da bakalavr təhsilini başa vuran və magistratura pilləsində təhsil alan tələbələrin son statistik nəticələri, habelə tədqiqat sahəsində görüləcək tədbirlər barədə fikir mübadiləsi aparılıb. Qeyd edək ki, UFAZ-ın rəhbər komitəsi UFAZ-ın bütün strateji və operativ məsələlərini müzakirə etmək üçün ildə 2 dəfə Bakıda və Strasburgda toplanır. Komitə UFAZ ilə əlaqəli məsələləri nəzərdən keçirmək və həll etmək səlahiyyətinə malik olan UFAZ-ın ən yüksək idarəetmə orqanıdır.